Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun oğlu 1988-ci il təvəllüdlü Seymur Talıbovun 2003-cü ildə, yəni 15 yaşında Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər ixtisasına qəbul olması haqda yayılmış məlumatlar bir mənalı qarşılanmayıb. Talıbovun bu yaşda universitetə qeyri-qanuni yolla imtihan vermədən qəbul olunduğu iddia edilir. Bildirilir ki, həmin vaxt buna keçmiş tələbə qəbulu üzrə Dövlət Komissiyası şərait yaradıb. Eyni zamanda bu məsələ müğənni Ruhi Ayxanın da eyni fakültəyə 2004-cü ildə qəbul olmasını gündəmə gətirib. Bu barədə də eyni iddia səsləndirilir. Baku WS xəbər verir ki, Pravda az məsələ ilə bağlı Dövlət İmtihan Mərkəzinə sorğu ünvanlayıb. Dövlət İmtihan Mərkəzinin mətbuat katibi Xanlar Xanlarzadə bildirib ki, qəbul qaydalarına əsasən tam 11 illik orta təhsili başa vurmaq haqqında dövlət nümunəli sənəd, yəni attestat almış şəxslər ali təhsil müəssisələrinə qəbul olmaq hüququna malikdir. Attestat alan və 15 yaşı olan şəxslərin qəbul imtihanlarında iştirakı qaydalara zidd deyil. Hər il qəbul kampaniyasında belə abituriyentlərə rast gəlmək mümkündür. Talıbov Seymur Vasif oğlu da müvafiq qaydalara uyğun olaraq 2003-cü ildə tələbə qəbulu üzrə Dövlət Komissiyasının keçirdiyi test imtihanında iştirak edərək ödənişli əsaslarla Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq ixtisasına qəbul olub. Həmin il keçid balı 419 bal olub. Dövlət İmtihan Mərkəzinin rəsmisi Ruhi Ayxan ilə bağlı iddialara isə belə cavab verib. İddia doğru deyil. Ruhi ilə bağlı məsələni Ali Məktəbin özündən dəqiqləşdirə bilərsiniz. Çünki kimsə universitetə köçürmə yolu ilə də qəbul ola bilər.